Tamam dostlar, dostlar bugün sizlerle bir yerde dostlar kıta atılım edildi dostlar. Gelin videomuza çizsek dostlar, bu sefer kıta atılım dostlar. Mənim kompüterimizin çok yararlı olacak. Ve dostlar gördüğünüz gibi dostlar mouse, klaviyatura ve dostlar kulaklık. Dostlar kulaklığın böyle görsəməni baxmayın, kulaklık çok büyüdü dostlar. Gelin çizsek böyle atak. Biraz kutu çok böyle ben. Necə deyim, çok paketliyim ve boyun takmayacak diye ayağı atırdım. Yani sadece başımı görürsünüz oturanda. Açıl. Aha açıldı. Hepsini açıldı. Ve dostlar, en birinci dostlar mouse'umla başlamak istedim. Mouse'umu birinci böyle elimi göstereceğim. Ondan sonra size dostlar pro kamerada daha yaxşısını göstereceğim. Ve bakın. Bunu dostlar PUBG üzerinde böyle, yani PUBG ile PUBG onun oyununu, yani PUBG üzerinden yoklama gerekir. Bakın dostlar, yani Rudol markada bu reklam videosu değil dostlar. Bakın rahat dostlar, şimdi bunu pro şekilde dostlar göstermeye geçecek. Hem de ki dostlar bunların ışıkları yanır dostlar. Işıkları yanır, bunu bir de kompüterin üstünde dostlar yoklayacak. Işıklar da yanır dostlar bunların. Yani rengi bərəng ışıkları var. İncə həm pro kamerada bunu göstərməyə keçək. Və dostlar gördüyünüz üzere pro kamerada göstərdim. Və dostlar sizə indi bir şey göstereceğim. Dostlar bu mouse'un bir özelliği var ki, buraları dostlar barmaqlarımızı, yani barmaqlarımızı yerə dəymədən qorur. Çünki ən əsəbi olduğum şey dostlar. Mən bir gün elə bir ki bura yerdə belə belə edirəm. Yani bura yoxdur da. Belə belə edirəm. Bir qıcıq oluram. Və ən sevdiğim tərəfi mouse'larda bunu həmişə istəmişəm. Buralarının yumuşak olması çok yumuşadır ve elime tamamıyla oturur. Böyle göstereyim. Bir de bu boyda değil, çok uzundur. Gel elə açsaq sizlerle bir yerde. Hiç asmadım dostlar bunu. Bunu aldım ve aldım ki videoya. Ve dostlar açtım. Baxın, baxın, baxın. Bu boyda değil, yani uzunluğu bəsdir. Ama tək... Tək bir səhəmi USB-sizdir. Və dostlar buraları dostlar tam PUBG-liydi. Məsələn, elə bir ki PUBG oynuyoruz da biz. Gəl, avtomatım da şimdir. Bir saat bunu eləməkdənsə, elə buradan o bir tərəfi keçib düzə eləyə bilirəm dostlar. Bunun DP-di nədir? O bilməm nə üçündür. Və dostlar, mağazada ən sevdiyim tərəf yumuşaq olmasa. Baxın, çox sürətli eləyə bilirəm. Yani basmadan gedir və mağazada buna çox diqqət edirəm dostlar. Üst dizaynırı mənim əlimdən alır və dostlar en böyük şeydir. Dostlar bunları desin kızır ve onun için burada soyuducular var. Bu desin soyuducu değil de bu soyuculardır. Mən elə demişler. Ve dostlar bunların mesela böyle mouse'lar var ki o kadar yumuşadır ki bunlar ucuz çok yumuşadır. O kadar yumuşadır ki üstüne baxın belə basan kimi alta girirdi. Basırdı. Yani bu elə deyil. Yumuşaqdır ama dostlar yani üstüne böyle ne kadar eləsən ne yani vurmur. Belə eləsən de vurmur. Sadece bir dənə üstünə belə eləməliyəm. Bu da çox yaxşı özəllikdir dostlar. Yəni kompüter yəni əsəbləşib belə qoyanda da qırılmır dostlar, çünki alt qoruması var. Yəni bu əla dostlar. Gəlin indi qulaqçığımıza keçək. Dostlar, qulaqçıq mənim favoritim oldu. Çünki qulaqçıq tam mənim istədiyim kimidir. Və dostlar göstərirəm. Baxın dostlar, qulaqçığım böyüklüyü bu qədərdir. Yəni indi baxıram taxım görüm necədir. Dostlar, indi qulaqçığımızı pro göstərməyə keçirik. Dostlar, indi qulaqçıqdan danışım biraz. Qulaqçıqların bu gördüyünüz hissələri
su hisseleri deyil. Birincisi bunu deyim, su deyil içinde. Bunların içinde su yox. Dostlar, su deyil bu. Yəni bu aydınlatma ışıqlardır burada. Və dostlar, bunun ikisində taxırsız rəngbərəng olur. Tək rəngi deyil yəni. Amma bizə göstərəndə bunu tək taxmışlar. Yəni bu ikisini taxırsız. Və dostlar, yəni bunun kabel uzunluğu falan yəni yaxşıdır. Və dostlar, ən sevdiyim özəlliyi. Dostlar, başımın rahatlanması. Çox yumşaqdır. Və dostlar, burasılar dəmir deyil. Mən elə bildim, məhz buralar falan dəmir deyil. Plastik, çox yumşaq bir şeydir dostlar. Plastik kimi bir şeydir. Və dostlar, bunu belə baxın, buraları böyütmək üçün deyil. Böyütmək üçün deyil. Bu, biz necə böyür? Baxın, dostlar. Başımıza görə. Başımızı qoyduğunuzda elə öz böyür və sifətin boyudur biri. Yəni, bu çox əladır. Bura səs azaltma və çoxaltmadır. Yəni, naşıqın özünə səs azaltma, çoxalda bilsin. Bu, mülk bir şeydir. Dostlar, indi isə klaviaturamıza keçirik. Klaviatura, dostlar, iPhone klaviaturasına oxşur. Yəni, qıraqları, yəni, belə əlavə takılma klaviaturalara biraz klaviatura sınır. Yoxlamışdım. Aaa, çıx, bir daha mənim gəlim. Və dostlar, çıxatdım. Klaviaturamız çıxır. Və dostlar, belədir klaviaturamız. Dokunmatik haladır. Dostlar, klaviaturamız belədir. Göstərim sizə. Yəni, oyuncu klaviaturasıdır. Onlar hamısı dostlar, oyuncular üçündür. Və bu dəmirlər də ışıqlar. Bu dəmirlərin də ışıqları yanır. Dostlar, onu indidən başa salım. Dostlar, bu dəmirlərin də ışıqları yanır. Və dostlar, ən sevdiyim özəlliyini dostlar, deyəcəm indi. Yəni, baxın belə. Yəni, belə baxın. Və belə də göstərim. İndi dostlar, pro kameraya keçirik. Biraz da göstərdik və dostlar, indi sizə belə göstərməliyəm. Bu klaviaturun ən sevdiyim özəlliyi, baxın. Bir dəqiqə, bu dəqiqə şeyini çəkib. Bir də bunu belə... Belə bir dəqiqə belə olmasa, səs dostlar çıxmır. Məsələn, deyək ki, evdə baxın, bir dəqiqə. Yəni, səs bu boydadır. Yəni, nə qədər baxın, sürət deyirləm, nə qədər sürət deyirləsəm, səs qəşək çıxmır. Yəni, deyəm, burada çox səs çıxır. Dostlar, səbəbi, məsələn, kimsə yatırsa da, yəni, məsələn, o oyanmayacaq. Dostlar, ən sevdiyim özəlliklərdən biri sənin səs çıxmaması və dostlar, buranın ekranlı olması. Yəni, bura, yəni, belə, mənim Yəni, biri var ki, yazılmır, sadəcə yaxşı ışıqları yanır, biri də var ki, ekranlı. Yəni, həm də ki, burada yazılır, məsələn, bu numclock, numclock özüm deyirəm, capslock, scroll lock, capslock, yəni belə. Həm də ki, dostlar, məsələn, mən bunu çox yaşayıram. Mən, dostlar, belə kompüter oynayanda, məsələn, baxın, dostlar, klaviaturam belə qoyuram. Və, dostlar, belə məcbur qalıram və, dostlar, əlim heç ağrısından ölürəm. Yəni, ona görə də, dostlar, bu çox əladır, yəni. Məsələn, qırağı qoysam da, bura əlimi qoyacam və getdi. Ondan sonra, dostlar, ən sevdiyim özəlliklərinin biri bu yapışqandır və, yəni, belə, siz necə, yəni, üstünə belə sıxırsan və, məsələn, PUBG oynayırla, sıxırsan, özü gedir. Yəni, bu əladır və, dostlar, ən sevdiyim tərəflər rahatladır, yəni, bu adamları. Buraları, dostlar, yəni, Belə necə deyim, istədiyiniz kimi qoya bilirsiniz bunları, yəni belə qoyun. Yəni, bunları istədiyiniz kimi qoya bilirsiniz, necə istəyirsiniz, sürəviz necə istəyir. Dostlar, bura bilmirəm nə yerdir, amma 100% element yerdir, çünki bunlar elementlə işləmir. Çünki, dostlar, bu, yəni, kompüteri USB ilə işləyir, məncə bunlar şığı yiyir zarifqa. Yəni, belə dostlar. İndi isə dostlar, gəlin kompüterdə yoxlamağa keçək. Dostlar, deyəsən, qazıqlandıq, çünki bunun bir dənə işi yanır, bunu yanmır. Aladıram, dostlar. Dostlar, yanır burada, baxın, bu araya, scroll, odur. Baxın, o işıqları yanır. Bunun niyəsə, nə yanmadı, yəqin mantıqlı aslında yanır. Bunun ki yanır, dostlar, axırda öyrəndi bu nədir? DP. Baxın, dostlar, indi. İstədiyim kimi rəngini dəyişdirə bilirəm buradan. Əla dostlar, yəni çox əladır. Dostlar, yəni belədir. Məncə bir şey dostlar, bilmirəm bu nətər işləyəcək. Şeydir,
Görə də yoxlayacaq dostlar indi. Gəlin bir dənə görə Google-a mahnılasaq görə işləyəcəkmi. Dostlar, mən gəldim. Dostlar, bu qulaqlığın mənim komputerimdə dostlar, yəni 2 dənəlik yer vardı. Sadəcə baxın bu yaxşı tanıdı işdir. Sadəcə buralar yanmır. Çünki buraların yanması üçün bu kabel istifadə edilməlidir. Belə səsi gəlir dostlar. İstəyirsiniz yoxlayın. Bəlkə səsi gələr. Videoda bununla bir dəqiqə. Yorumlarda bayağı yıkılıyordu. Balık tutun falan. İnşallah gələr səsi. Hənəs dostlar, bugünkü videomuz belə oldu dostlar. Kanalıma abunə, like atma, yazın, sevmin dostlar. Salın dostlar, var olun. Dostlar, belə videoların çox gəlməsi sizə kanalıma abunə, like atma, yazın, sevmin. Salın dostlar, var olun.